Yevlaxa yağan leysan yağışlardan sonra rayonda bəzi fəsadlar yaranıb. Təfərrüat bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 15-i olan buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Azərbaycan, Türkiyə və Gürcüstan xüsusi təyinatlı qüvvələrinin birgə təlimi başa çatdı. Müdafiə Nazirliyi Qafqaz Qartalı 2024-lə bağlı məlumat yaydı. Livan, İsrailin şimalındakı yaşayış məntiqələrinə raket zərbələri indirdi. Ölkənin hava hücumundan müdafiə sistemləri aktivləşdirildi. Bıraxın, mən xəstə adamam, ha? Bayaqdan bəşiridin. Mən xəstə adamam, indi xəstə oldun. Yol polisinin keçirdiyi reyddə hansı qayda pozuntular aşkarlandı? Dəyərli izləyicilər, efirimizə son dəqiqə xəbəri ilə başlayırıq. Vətən müharibəsindən sonra Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyasının sülhməramlı kontingentinin ölkəmizin ərazisindən çıxarılması prosesi başa çatıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, sülhməramlı kontingentin şəxsi heyəti silah və texnikası ərazimizi tam tərk edib. Davam edirik. Hacı Qabul Sənaye Məhəlləsinin əsasında Hacı Qabul Sənaye Parkı yaradılıb. Prezident İlham Əliyev bununla bağlı fərman imzalayıb. Sənədə əsasən Hacı Qabul Sənaye Parkının fəaliyyətinin təşkili, onun idarə edilməsi və inkişafı ilə bağlı tədbirləri İqtisadiyyat Nazirliyinin tabiliyində İqtisadi Zonaların İnkişafı Agentliyi həyata keçirir. Hacı Qabul Sənaye Parkının fəaliyyəti Hacı Qabul Sənaye Məhəlləsinin fəaliyyəti üçün ayrılmış 60 hektar ərazidə təşkil olunur. Şuşa şəhərinə növbəti köç karvanı yola salınıb. Bu mərhələdə mədəniyyət paytaxtımıza daha 21 ailə, yəni 85 nəfər köçürülüb. Köç karvanı Bakı şəhərinin Qaradağ rayonundan yola düşüb. İllər sonra Şuşaya qayıdırsınız. Nələr hiss edirsiniz? Ən böyük həyəcanım odur ki, mən o torpaqlara qayıdıram. Azaddır vətənimiz. Torpağımız azaddır. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Arzum odur ki, nəvələrim orada oxusun, işləsin, Şuşanı dirilsin, hamısı ali məktəb qutarsın. Bəli, Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış prosesi davam edir. 85 nəfərdən ibarət 21 ailə uzun müddətdən sonra doğma ilobalarına, Şuşa şəhərinə qayıdır. Gözləyirdik ki, qaydarıq torpağımıza. Allah prezidentimizə can sağlığı versin, qazilərimizə can sağ olsun, şəhidlərimizə Allah rəhmət eləsin ki, torpaqlarımızı aldılar, verdilər. İndi sevinirəm ki, bu günləri qaydırıq üst torpağımıza. Gələndə 2 nəfər gəlmişək, indi də 7 nəfərlə qaydırıq. 40 yaşında Şuşadan çıxmışam, 72 yaşında Şuşaya qaydırım. Allahım bu günlə şükür, Allah prezidentimizə can sağlığı versin. Bugünkü günün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, 32 ildən sonra vətənimizə qaydırıq. 6 yaşında çıxan qızım 38 yaşında Şuşaya qaydır balaları ilə. Bugün bizə yaşadanlara Allah can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. İnanın ki, 2 gecədir bizi yatmırıq. Bəlkə də çox, bu biləndəki gedəcəyik. Nə üçün darıxmışdınız, nələri? Arz olur. O, nəyi darıxmışdıq, nədən ötəri? Ən çox havasından ötəri, insanlarından ötəri. Əzizlərimizi itidik. Atamı, anamı, hansı ki Şuşa həsrəti ilə öldülər, getdilər bu dünyadan. Eyb yox, bu günlər ruhları şaddır ki, biz gedirik. Allah şəhidlərimizi qəni-qəni rəhmət eləsin. Qazilərimizi Allah şəfa versin. Mən Şuşadan çıxanda 11 yaşım var idi, 13 yaşında oğlum qayıdır. Hə, canım, siz məndən soruş. Sevinçdir, ancaq sevinç. Dəyərli izləyicilər, bir daha diqqətinizə çatdırırıq ki, vətən müharibəsindən sonra Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyasının sülhməramlı kontingentinin ölkəmizin ərazisindən çıxarılması prosesi başa çatıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, sülhməramlı kontingentin şəxsi heyəti silah və texnikası ərazimizi tam tərk edib. Bu barədə video görüntülərimiz var, onları sizə təqdim edirik. Thank you.
Qafqaz Qartalı 2024 taktiki xüsusi təlimi başa çatıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan, Türkiyə və Gürcüstan xüsusi təyinatlı qüvvələrinin iştirakı ilə ölkəmizdə keçirilən təlim zamanı 100 peşəkarlıq nümayiş etdirilib. Təsdiq olunan plana əsasən Azərbaycan, Türkiyə və Gürcüstan xüsusi təyinatlı qüvvələrinin iştirakı ilə ölkəmizdə keçirilən Qafqaz Qartalı 2024 taktiki xüsusi təlim başa çatıb. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, hər üç ölkənin xüsusi təyinatları təlim zamanı aviasiya vasitələrinin dəstəyi ilə qarşıya qoyulan bütün tapşırıqları müvəffəqiyyətlə icra ediblər. Qafqaz Qartalı 2024 təlimində hərbi qulluqçular yüksək peşəkarlıq nümayiş etdiriblər. Ermənistanda atışma baş verib. Silahlı insident İrəvanda qeydə alınıb. Yerli mətbuatın məlumatına görə hadisə zamanı kriminal avtoritet öldürülüb. İyunun 11-dən 12-sinə keçən gecə Ermənistanın paytaxtı İrəvanda atışma olub. Bu barədə ölkə mətbuatında məlumat verilib. Bildirilib ki, hadisə zamanı Ajapnyak rayonunda Çerimuşkinski fazı ləqəbi ilə tanınan erməni kriminal avtoritet Sergey Qriqoryan avtomobilində güllələnib. Xəbərdə nəqliyyat vasitəsinin ön şüşəsində, o cümlədən yan tərəfdə çoxsaylı güllə izləri olduğu vurğulanıb. Sergey Qriqoryan xəstəxanaya çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Ermənistan Daxili İşlər Nazirliyi hadisə ilə bağlı araşdırmalara başlayıb. İsrailin yüksək rütbəli Hizbullah komandirini öldürməsindən sonra Livandan İsrail şimalındakı yaşayış məntəqələrinə yüzlərlə raket atılıb. Bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, ölkənin hava hücumundan müdafiə sistemləri aktivləşdirilib. Qeyd edək ki, iyunun 11-də Hizbullahın Livanın cənubunda İsrail ordusu ilə davam edən qarşı durmalarda biri yüksək səviyyəli komandir olmaqla 4 üzvü öldürülüb. Küləklə müşahidə olunan leysan yağışları Yevlaqda bəzi fəsadlar törədib. Təbiət hadisəsi zamanı bir neçə obyekti, həyətləri su basıb. Həmçinin bir çox küçələrə yağış suları dolub. Hərəkətdə qismən çətinlik yaranıb. Şəhərdən gələn sudur da hamısını basıb, giriş-çıxış yoxdur. Qaldı ki, bax, binalardır bunlar, hamısı birinci mərtəbələr, hamısı suyun altındadır. Saat 12-dən sonra, bax, bu vəziyyət alınıb. Şəhərin bütün suyu hamısı buradadır. Bura biraz alçaqdır deyənə, su basıbdır bura. Məktəbdir, baxcadır, hamısı baxqa suyun altındadır. Baba, o ev mənimdə and olsun, Allaha içəri girə bilmirəm. Bu vəziyyətdəyəm. Hər yer sudur. Maşınım suyun içindədir, çelodi suyun ortasında da qalıb orada. Çox üsbət eləyib çıxarda bilmirik, xodlanmadı. Elə içi dolu su qalıb suyun içində. Evlərin altı, həyat, hamısı su. Küçələr bir avuçı gündə. Əsas baş küçə. Avtovağzala getmək olmur. Küləklə gəldi yağış. Ağaçlar da qırılıb, yola tökülür. Bu arada Yevlaqda ərazilərin su basmaya məruz qalması ilə bağlı Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb. Bildirilib ki, Aran və Gəncə regional mərkəzləri Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri dərhal zəruri və təxirəsalınmaz tədbirlərin görülməsi üçün ərazilərə cəlb olunub. Hazırda su basmış ərazilərdə su çəkmə və digər təxirəsalınmaz tədbirlər, o cümlədən köməksiz vəziyyətdə qalan vətəndaşların təxliyə işləri həyata keçirilir. Göygöldə qətl törədilib. Hadisə rayonun Ağsu kəndində qeydə alınıb. Belə ki, 22 yaşlı Münəvvər Kərimova öz həyat yoldaşı tərəfindən öldürülüb. İyunun 11-də 2002-ci il təvəllüdlü Kərimova Münəvvər Elxan qızının Göygöl rayonunun Ağsu kəndi ərazisində ölməsi barədə Gəncə şəhər prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1992-ci il təvəllüdlü Mustafayev Ceyhun İsrail oğlunun qısqancılıq zəminində aralarında yaranmış mübahisə zamanı arvadı Münəvvər Kərimovanı boğaraq öldürməsinə əsaslı şübhələr müəyyən edilib.
Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb və hazırda istintaq aparılır. Hadisədən sonra könüllü olaraq polisə təslim olan Ceyhun Mustafayev prokurorluq tərəfindən şübhəli şəxs qismində tutulub. Dövrün ən aktual problemlərindən biri də yaddaşsızlıqdır. Əvvəllər bu problemə yalnız yaşlı nəslin nümayəndələrində rast gəlinirdisə, indi əksər insanlar bundan əziyyət çəkir. Həkimlərin sözlərinə görə, koronavirus pandemiyasından sonra sözü gedən problem daha da çoxalıb. Bəs yaddaşsızlıq nədən yaranır və bununla necə mübarizə aparmalıyıq? Son zamanlar yaddaş problemi yaşayıram. Öyrəndiklərim yadımda qalmır demək olar ki, saat 3-4 saatlarına qədər səhərə yaxın oxuyuram və bəzən baxıram ki, oxuduqlarımı unuda bilirəm, o da yorğunluqla əlaqədardır. Unutqanlıq və yaddaş zəifliyi dövrümüzün ən aktual problemlərindəndir. Həkimlərin sözlərinə görə, koronavirus pandemiyasından sonra yaddaş problemləri daha da çoxalıb. Bəs bu nəyin əlamətidir? Problemi aradan qaldırmaq olarmı? Texnologiyanın olduğu dövrdə bu daha da inkişaf edir. Nəyə görə? Yüklənmələr çox olur, dərslə bağlı, işlə bağlı, telefonda çox vaxt keçirməklə bağlı. Əlbəttə, yaddaşa çox mənfi təsir edir. Həmişə böyüklərimiz deyirdilər ki, ay Allah, kəş ki qocalsaq da, heç olmasa ayaqdan qocalaq, başdan qocalmayaq da. Amma indi elə bir qurmam Allaha, elə bir necə deyərlər, müalicə üsullarımız var ki, hər kəs müalicəsini vaxtı-vaxtında aparsa, nə beyin yaddaşı zəifləməz. Mən də elə həmişə Allaha yalvarıram ki, əgər elə bir şey olacaqsa, yəni başdan yox, ayaqdan qocalsam daha yaxşıdır. Mütəxəssislərin fikrincə, xəstəliyin səbəbləri araşdırılmalı və həkim tərəfindən fərdi müalicə tətbiq edilməlidir. Eyni zamanda bir neçə mərkəzi sinir sistemi xəstəlikləri var ki, epilepsiya, Alzheimer xəstəlikləri, Parkinson xəstəliyi, bu tip xəstəliklər də yaddaş pozulmasının yaranmasına səbəb olur. Yaddaş pozulmalarının aradan qaldırılması üçün ən öndə gedən şərtlərdən biri aktiv istirahəti və yuxu rejiminin tənzimlənməsi, psixoemosional gərginliyin aradan qaldırılması və eyni zamanda mərkəzi sinir sisteminin qidalanmasını yaxşılaşdıran dərman preparatlarından, qida əlavələrindən istifadə olunması əsas meyarlar içərisindədir. Yaddaş üçün istifadə olunan dərman maddələri orqanizmin xüsusi həssaslığı nəzərə alınmaqla tətbiq olunmalıdır. Bəzi orqanizmlər istənilən bir dərman maddələrinə qarşı həssaslıq göstərir, bax dərman maddələrinin yan təsirləri olur. Yaddaş üçün tətbiq olunan dərman maddələri resept halına salınmamışdan öncə xəstənin anamnezi ciddi toplanmalı və ona fərdi yanaşma tərzində dərman preparatı təyin olunmalıdır. Araşdırmamızdan məlum oldu ki, yaddaşsızlıq problemi hazırda çox yayılan xəstəliklər sırasındadır və vaxtında müalicə edilməzsə, sağlamlığınıza ciddi fəsad verə bilər. Kimi sürücülük hüququ olmadan, kimi də sərxoş vəziyyətdə sükarın arxasına oturub. Onlar Abşeron rayon dövlət yol polisi idarəsi əməkdaşlarının keçirdiyi reyd zamanı saxlanılıb. Bundan başqa reyd zamanı polis əməkdaşlarına güc tədbiq edib ərazidən qaçmağa çalışanlar da olub. Bu görüntülər Abşeron rayonu Dövlət Yol Polisi İdarəsinin keçirdiyi reyddə qeydə alınıb. Yığışdırdı onu qardaşda. Nəqliyyat vasitəsində konstruksiya dəyişikliyi göz önündədir. Bu vəziyyətdə nəqliyyat vasitəsini idarə eləmək olmaz. Maşın yəsindən deyim ki, bir kəlmə. Ya 10 saniyə çəkəcək ya çəkməyəcək. Deyəcəm maşın açan verim apasın şofunu, hə yox. Kimi içkili saxlanıldı. Belə bir adam mıdır? İçkili vəziyyətdə niyə avtomobili idarə edir? İçkili vəziyyətdə. Sürücünün həqiqətən də sərxoş vəziyyətdə olduğu müəyyən edildi. Sürücüyə tərəfimizdən İnzibat Xətalar Məcəlləsi müvafiq qaydalarına olaraq 33.1-ci maddəsi ilə sərxoş protokolu tərəfimizdən qeyd olunmuşdur. Kimi sənədsiz avtomobil idarə etdiyinə görə polis kapitanı Allah verdi.
Yolda sürücü idare etdiyiz nəqliyyat vasitəsini. Ay sürücülü vəsqəbiz var. Şey, zəhmət olmasa sükan arxasını tərk edeyim. Sürücülü vəsqəniz yoxdur? Yox. Sürücülü vəsqəsi olmadan necə avtomobil idare edirsiniz? Yaxına gedirdim, dedim etsin olmaz, bilsin. Sürücülü vəsqəsi olmadan nəqliyyat vasitəsini idare edir. Vasitəsi müvəqqəti duracağı təmin olacaq və inzibati xəttə alınmaca 332.2-ci maddəsizə inzibati protokol yazacaq. Kimi də konstruksiya dəyişikliyinə görə saxlanıldı. Nəqliyyat vasitəsinin arxa səs boğucu sisteminə dəyişiklik olunub, müdaxil olunub, arxa qazan yerindən dəyişir. Bir də nəqliyyat vasitəsində sport tipi yaylar var. Nəqliyyat vasitəsi istismarını qadağan edir. Sürücü izah olundu, qayda pozuntusunu bildi. Qaraş, qayda pozuntusuna nə xəbər? Dedilər, indi bildim. Bilmirdim, aradan qaldıracaq inşallah. Yol polisinin keçirdiyi reyd zamanı polisə müqavimət göstərən, icarəyə avtomobil götürüb sənədsiz idarə edən, içkili saxlanılarkən polisdən qaçanlar da oldu. Polis bakımı da yaxınlaşsın. Sən içkili vəziyyətdə maşın saxlamsan burada. Yaxınlaşma. Mən içməmişim, qardaş. Mən içməmişim. Sən özün də deyilsən. Mən özüm namaz qılan adamım. Dur burada. Allaha... Dur burada. Sakit ol, da deyirəm də bir dəqiqə. Polis patrullar maliyyat təminliyi qurtuluşa təmin edir. Polis əməkdaşlarından niyə qaçırdınız, müqavimət göstərirdiniz? Siz içkili idarə edirdiniz maşını? Yox. Bəs niyə qaçırdınız polis əməkdaşlarını? Nəyət vasitəsinə aid, nə sənədiniz var? Heç bir sənədiniz yoxdur. Bir dənə şeydir də, adı nədir? Pravadır. Sənədsiz niyə avtomobil idarə edir? Sənədim var idi, itib. Amma təqdim eləyə bilmirsiniz. İtib də qardaş. Saxlanılan şəxslərin avtomobilləri duracağa təmin edilərək, özləri isə adiyyəti üzrə məsuliyyətə cəlb edildilər. Amma bu açıq qalsın, yox, qalanda rahatlıq, nə şey olur, qardaş, aç. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Astricom, Baktelekomda 10-cu, Setinetdə 18-ci, Konnektivdə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 66, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.